Hər bel ağrısı böyrəkdən qaynaqlanmaz. Hətta böyrəyin onkologiyası daxil ən ciddi xəstəlikləri hər zaman bel ağrısı verməz. Bel ağrısının ən çox səbəbi %90 belin sinir, əzələ, oynaq və damar yapısından qaynaqlanır. Ona görə bel ağrıları böyrək üçün etibarlı bir simptom deyildir. İldə bir dəfə aralıqlı olaraq sağlam insanların, hələ xüsusilə 45-50 yaşın üstündəki insanların ürünər sistem ultrasəslə böyrəklərini kontrol etdirməkləri vacibdir.